qanunsuz obyektlər sökülür, qayalar sözün əsl mənasında azadlığına qovuşur. Bura Xəzər rayonu Buzovna qəsəbəsi sahilləridir. Dövlət başçısının da dünən dediyi kimi, Buzovnada tarixə və təbiətə qarşı törədilmiş cinayət aradan qaldırılır. Hazırda Buzovna qayalarındayıq. Cəmi bir neçə gün əvvələ qədər bu qayalığın elə olduğumuz bu hissələri zəbt edilmişdi və qanunsuz olaraq obyektlər tikilmişdi. Ancaq həmin obyektlərin bəziləri artıq sökülüb və qayalar əvvəlki görünüşünü bərpa etmək üzrədir. Hazırda dövlət başçısının tapşırığına uyğun olaraq bütün ölkə üzrə, o cümlədən Abşeron yarımadasında sahil boyu ərazilərdə qanunsuz zəbt etmə halları araşdırılır. Qanunsuzluqlar müəyyən edilən kimi adekvat addımlar atılır. Qeyd edək ki, hazırda olduğumuz Buzovna qayaları Bakının rəmzlərindən hesab edilir və sahil boyu bu qayalar öz gözəlliyi ilə göz oxşuyur. Elə buna görə də vaxtı ilə bəzi Azərbaycan filmləri bu qayalıqlarda çəkilib. Ta Buzovna tərəfə boşluq idi. Uşaq vaxtından tikili yox idi. Tikili heç bir qayanın üstündə heç bir tikinti yox idi. Ancaq belə uşaq vaxtında elə bil ki, burdan gedirdi Buzovnaya, ta qayıdırdı. Sakinlər iddia edirlər ki, söküntü işlərinin aparılmasına baxmayaraq, həmin ərazidə dəniz kənarında başqa obyektlərin tikintisi davam edir. Həyətimiz görsənir, nə dənizə gedə bilmir, kəsib biz dənizə getmək üçün fırlanıb gedirik o yana, orada da qoyublar stayanka, adamdan da pul istəyirlər. Hər gün tikirlər, elə? Hər gün tikilir, bax, bax, bir dənə çəkin də, bax, çəkin, baxın. O tiki sökəni bir-birindən. Yəni ki, mən dənizi bu vəziyyətdə görmək. Bak, qabağı açıq, qəşəng. Bak, hündür, bəgər, o tikirlər. Buradan başlayırlar, uyanı sökürlər, çox sağ olsun. Bak, buranın üst tikirlər burada. Yəni, bu zaman gecə gündür sesdən oturmaq olmuyor. Yox, düzgün deyil, o mənada düzgün deyil. Heç dəniz görsənmir, elə bir. Gəlib çatırsan 20 metri ilə, dəniz görsənmir. İddialarla bağlı tikilməkdə olan yaşayış kompleksinə getdik. Kompleksin rəsmisi İqbal Həsənov bildirdi ki, həmin yerdə villaların tikintisi 13 hektarlıq ərazidə aparılır və ərazi rəsmi olaraq onların mülkiyyətindədir. O, insanların çimərliyə buraxılmaması iddialarına da münasibət bildirdi. Bu boyda ərazi yəni qanunsuz tikinti aparıla bilməz. Yenə deyirəm, tikintimiz qanuna uyğun olaraq, standartlara uyğun olaraq, bizim bu gen planla, baş plana uyğun olaraq aparılır. Villalar hamısı şəhər salmanın nəzarəti altında standarta uyğun olaraq gedir. Dənizin bağlanmasına qalanda biz hər iki tərəfdən bizim dənizə çıxışımız var. Yəni yerli cəmaat kənardan gələnləri, yəni bunu da yenə yoxlaya bilərik. Heç bir bağlantı yoxdur. Maşınla da, piyada da keçinti icazə var. Sadəcə olaraq rezidentin daxilinə, Şlaqbanla icazəli formada keçirilir. Burada çünki yaşayış var, sakinlər var, özəl şəxsi mülkiyyət olduğu üçün belədir. O ki, qaldı işlərin gecə saatlarında aparılmasına İqbal Həsənov bildirdi ki, may ayından başlayaraq sentyabr ayının ortalarına qədər ərazidə hər hansı tikinti işləri aparılmır. İslam Əşrəfov, Aydın Bayramov, Xəzər Xəbər.